Salam kanalımın dəyərli izləyiciləri, yenidən sizinlə birlikdəyik, mən Sevinç müəlliməm. Bugün, deməli, 1-ci sinif riyaziyyat dərsliyinin 117-ci səhifəsindəki tapşırıqları işləyəcəyik. Qeyd edim ki, bir neçə gündür işlədiyimiz, üzərində çalışdığımız tapşırıqlar ümumiləşdirici tapşırıqlar sayılır. Bir növü, çünki bu mövzuları biz keçmişik, indi onların təkrarını edirik. Ümumiləşdirici tapşırıqlardan əsasən keçirilənlərin möhkəmlənməsi və qiymətlənməyə hazırlıq üçün istifadə olunur. Bu tapşırıqlar şagirdlərdə, övladlarımızda şifahi hesablama bacarıqları, məsələ qurma və məsələ həlli bacarıqları üzərində qurulmuş tapşırıqlardır və qeyd edim ki, onu bu tapşırıqları məktəbdə müəllim şifahi şəkildə keçə bilər, şifahi şəkildə həllini tələb edə bilər, ancaq ev tapşırığı kimi tapşırıqların yazılı şəkildə olması mütləqdir. Evdə çünki bunu yazılı şəkildə davam etməliyik və övladlarımız məsələ qurma və qurduqları məsələni yaza bilmə bacarıqlarının möhkəmlənməsi ilə mövzunu yekunlaşdırmış olacaqlar. Baxırıq. Tapşırıqlara, tapşırıq yenə qeyd edim, dərsliyimizin 117-ci səhifəsini əhatə edir. Birinci tapşırıqda gördüyünüz kimi boşxanalardan istifadə edib, nəticə sadəcə qeyd olunub, digər hissələr qeyd olunmayıb. Bu mövzu bizim 3 ədəd üzərində toplama və çıxma mövzusuna aid mövzudur, onun tapşırıqıdır. Sadəcə fərqimiz ondan ibarətdir ki, burada toplananlar, çıxılanlar, azalanlar qeyd olunmayıb, sadəcə fərq və cəm qeyd olunub, nəticə qeyd olunub. Yəni, gördüyünüz kimi nəticələr qeyd olunub və biz nəticəyə əsasən istədiyimiz şəkildə azalanı, çıxılanı, toplananları özümüz təyin etməliyik, ancaq bir şərtlə ki, nəticə kitabda yazılan nəticə ilə üst-üstə düşsün. Mən bu misalı bu şəkildə sizə yazmışam. 3 boşxanaya, 3-ünə də 5 yazaraq toplamanı 15 deyə qeyd etmişəm. İkinci sıradakı misal 3 ədəd üzərində toplama və çıxmanın qarşılıqlı əlaqəsidir. Həm toplama var, həm çıxma var. Yenidən nəticənin 15 olacağı şəkildə misalı həll etməyə çalışmışam və 3-cü hissədə 3 ədəd üzərində çıxma əməlindən istifadə edirək yenidən özümün təyin etdiyim rəqəmlərdən istifadə edərək, təbii ki, bu rəqəmlər, ədədlər 20 dairəsində olan ədədlər olmalıdır və nəticəni əldə etmək mənim əsas məqsədlərimdən biridir. Siz də bu qayda ilə, məhz mənim yazdığım kimi deyil də, özünüz müxtəlif rəqəmlərdən istifadə edərək toplama və çıxma əməllərini yerinə yetirməlisiniz, ancaq bir şərtlə ki, yenə qeyd edim, nəticə kitabda yazılan nəticə kimi olsun, yəni cavablar kitabda necə yazılıb o şəkildə də olsun. İkinci tapşırığa keçid alırıq, ikinci tapşırıqda bizdən tələb edir, dəftərimizi çəkək, həmin şəkilləri gördüyünüz bunları və nəticə üzərində çalışaq. Biz bu pillə formalı piramidanı keçmişik bir öncəki dərslərimizdə və qeyd edim ki, yuxarıdakı ədəd 2 aşağıdakı ədədin cəmidir. Yəni, aşağıdakı 2 ədədi, qonşu ədədləri bir-birinə, yəni yaxın ədədləri bir-biri ilə toplananda yuxarıdakı rəqəm əldə edir. İndi biz necə tapırıq bu yaxın ədədi? O zaman 20-dən 13-ün çıxırıq, bura qeyd edirik, mən bunu yazmışam sizin üçün, 20-dən 13-ün çıxaraq 7-ni əldə edirik. Daha sonra 13-ün içində 9 var. Yəni 13-ün tərkib hissələrindən biri 9-dur. Bu zaman ikincini tapmalıyıq. 13-dən 9-un çıxırıq. Qeyd edirik 4 və bu 4 bizə kömək olur ki, digər mərhələdə 7-dən 4-ünü çıxaraq digər toplananı tapa bilək. Və bu qayda ilə misalı sona qədər davam etdiririk. Və nöqtələrdən istifadə edən 3 bucağa aid misallar tərəfləri toplayanda yanındakı ədədlər əldə edilməlidir. Bu rəqəmləri toplayanda buradakı rəqəm, bu nöqtələri toplayanda buradakı rəqəm və aşağıdakıları toplayanda aşağıdakı ədəd alınmalıdır. Yəni, qonşu tərəflər bir-biri ilə toplanmalıdır. Tapşırığın 3-cü hissəsinə keçid alıram. Gördüyünüz kimi nəticə 8-dir. Tərəfin biri 6-dır. Digərini tapmalıyıq. 8-dən 6-nı çıxıram. O zaman 2 olaraq bura qeyd edirəm. Bura 2 qeyd olunduqda 7-dən də 2-ni çıxıb 5 olaraq bura qeyd edirəm və avtomatik şəkildə 5 üstə gəl 6, 11 olaraq tapılmış olur. 3-cü tapşırığa keçid alırıq. Şəklə uyğun olaraq cəmi nə qədərdir, nə qədər azdır, nə qədər çoxdur, neçə kəpənək qaldı suallarına aid məsələlər qururuq. Qeyd edim ki, mənim 6 çəhrayı, 8 sarı kəpənəyim var, mənim cəmi neçə kəpənəyim var, o zaman 6-ın üstünə 8 gəlir, eləyir 14.
Nə qədər azdır sualına. Deyə bilərik ki, kəpənəklərin çəhrayı kəpənəklər, sarı kəpənəklərdən nə qədər azdır? Bu zaman 8-dən 6-nı çıxırıq. Nəticənin 2 olduğunu qeyd edirik və sarı kəpənəklər çəhrayı kəpənəklərdən nə qədər çoxdur deyə məsələ qururuq. Bu zaman yenidən 8-dən 6-nı çıxaraq 2 dənə çoxdur, 2 ədəd çoxdur deyə tapırıq və neçə kəpənək qaldı sualına. Mənim toplam deyə ümumi sayı deyirik. Mənim 14 kəpənəyim var idi. Onlardan 6-sını götürdüm məsələn. Neçə kəpənək qaldı? Təbii ki, 12-dən 6 çıxırıq qalır. 14-dən 6 çıxırıq qalır. 8 və daha sonra bu qayda ilə sarı kəpənəkləri götürdüm. 8 sarı kəpənək götürdüm. Mənim neçə kəpənəyim qaldı kimi məsələ quraraq 14-dən 8-i çıxandan sonra nəticənin 6 olduğunu tapmış oluruq. 4-cü məsələyə keçid alırıq. Masanın üzərində 6 qaşıq, 6 çəngəl, 1 bıçaq var. Bunların ümumi sayını deyir tapın. Təbii ki, 3 ədəd üzərində toplam əməlindən istifadə edəcək. 6 üstəgəl 6 üstəgəl 1. Məsələni belə yazıram. 6 üstəgəl 6 üstəgəl 1 bərabərdir 13 şəklində. Masada 16 boş qap var idi. Əvvəlcə 6-sını, sonra 2-sini götürdük. Masada neçə boş qap qalır? Bu zaman 16, əvvəlcə 6 götürdüyüm üçün çıx 6 və çıx 2 misalına istifadə edərək 16 çıx 6 və çıx 2 misalını yazaraq nəticənin 8 olduğunu qeyd edirik. 5-ci tapşırığa keçid alıram. 5-ci tapşırıqda dəftərinizdə verilən şərtə uyğun olaraq tamamlamanı bizdən xahiş edir. Gördüyünüz kimi 1-dən 9-a qədər ədədlər verir və 2 variantlı misal verir. 1-ci sütuna baxırıq. 2-ci toplanan 6-dan kiçik olmalıdır. Buradakı toplananlar 6-dan balaca olmalıdır. Bu rəqəmlərin içində olan rəqəmlərdən seçirik, amma 6-dan kiçik olanları seçirik. 5 yaza bilərik, 4 yaza bilərik, 3 yaza bilərik, 2 yaza bilərik və yaxud da 1 yaza bilərik. İkinci hissədə deyir ki, ikinci toplanan 4-dən böyükdür. Yenidən bu rəqəmlərdən istifadə edirik. Bu hissədəki ədədləri 4-dən böyük yazırıq. Yəni, 5 yazırıq, məsələn, 3 üstəgəl 5, 6 yazırıq, 7 yazırıq, 8 yazırıq və 9 yazırıq. Bu şəkildə misalları yekunlaşdırmış olacaq. Belə, əziz dostlar, növbəti dərsimizdə görüşmək ümidi ilə sizdən ayrılıram. Hələlik, dərslərinizdə uğurlar.